mütləq gözəl bir şərtimiz var sizin üçün gəlir. Dünən ölkəyə gələn, bugün isə bax elə burada Ağşəhərdə sizlərə təklif olunan 15 min manat ilkin olaraq ödəniş edirsiniz və gözəl avtomobil sahibi olursunuz. Necə fürsətdir? Belə bir kampaniya heç bir yerdə yoxdur. Avtomobil demək olar ki, fulun fuludur. Lap elə mənim kimi. Salonda isə görürük ki, oturacaqların isidilməsi, soyudulması, sükanın isidilməsi, qızdırılması, necə deyirlər, bilmirəm elə arasında. Tam olaraq full. Fulun fulu, Hyundai Santa Fe axtaran dostlarımız. Gözəl fürsətdir, həqiqətən də 2016 buraxılış, motor həcmi isə 2.0 mühərrik. Benzinlə təchiz olunmuş bir motordur üzərində. Bir barmaq toxunuşu ilə baxın, ili yeni olan Santa Fe-lərdə gözəl bir funksiya var ki, hansı ki, bax, bu avtomobilə də 32 min manat saymağa dəyər. Arxa oturacaqlarında görürük vəziyyəti çox gözəl, səliqəli, heç bir aşınması ciddi problemi gözə dəymir. Bir alıcı üçün nə lazımdır? Avtomobil, o da var. Üzərində olan təkərləri, diskləri, hamısı var. Əsas odur ki, Santa Fe həvəskarları seçiminizi eləyin. Nə qədər ki, vaxt, zaman var və belə bir fürsəti əldən qaçırmayın. Sürətlər qutusu avtomat, sükan multi, çox səliqəli, panoramik tavanı olan Hyundai Santa Fe. İki motor deyiriksə, yanacağı benzin vəziyyəti necədir? Baxın, ölkəyə dünən gəlməsinə baxmayaraq, səliqəsi, səhmanı, yəni hər bir şey öz yerində. Bəyəndinsə elə indicə zəng vur və gözəl maşına sahib ol. 050-379-03-17. Bir daha təkrar edirik. 050-379-03-17. Avtomobil Bakı şəhərində Qaraqarayev ərazisində yerləşir. Və sonda onu demək istəyirəm ki, palaza bürün, ellə sürün. Sən də eldən geri qalma, əgər gözəl bir avtomobilə sahib olmaq istəyirsənsə.